İmam Hüseyin kimdir? İmam Hüseyin 124 min peyğəmbərin irs qoyduğu ilahi, mənəvi, insani dəyərlərin varisi. 124 min peyğəmbərin irs qoyduğu ilahi, mənəvi, insani dəyərlərin varisi. Hamısı gəlib yığışıb İmam Hüseynin qəlbində, vücudunda. Avuşurda 124 min peyğəmbərin xəttini qorumaq idi. Nə ki sonuncu peyğəmbər? Adəmdən xatəmə. Çünki din aradan gelir, tamamen yox olurdu. Əgər İmam Hüseynin aşurası, Kərbəlası olmasaydı, nə mən minbərdə oturmuşdum, nə sən məni dinləyirdin, bunu bil. 124 min peyğəmbərin zəhməti hədər idi. Öz sözün deyim, öz sözün deməmişdən qabaq, gəllə bunu deyim ki, mən axı bir söz dedim, peyğəmbərlərin varisidir. Əssəlamu aleykə, ya varisət Tövrat vəl İncil və Zəbur. Ey Tövratın, ey İncilin, ey Zəburun varisi. Salam olsun sənə. Əssəlamu aleyk, ya İmaməl müminin. Ey imam, salam olsun sənə. Və varisə ilmin nəbiyyin. Ey peyğəmbərlərin varisi, salam olsun sənə. Mərvan gəldi, dedi ki, Mərvan İmam Hüseynin düşmənlərindən, Əhl-i Beyt düşmənlərindən, Yezdə beyət elə. Qayıtdı İmam Hüseyin, inna lillah və inna aleyhi raciun. Biz Allahdan gəlmişik, Allaha qayıdacaq. Və ələl-İslami səlam. İslamın fatihəsini oxuyun. İz qəd buliyyət əl-ümmə bir ra'i misli Yezid. İslamın fatihəsini oxuyun əgər bu baş versə. Bu İmam Hüseynin sözüdür. Ya başqa söz deyirəm, İmam Hüseynin sözü. Ənə əd'ukum ilə kitabillah və sünnəti Rasulillah. Mən sizi dəvət edirəm Allahın kitabına və Peyğəmbərin sünnəsinə. Fə innə sünnə qəd umitət və innəl bid'ə qəd uhiyyət. Peyğəmbər sünnəsi ölüb, bid'ət dirilib. Mən Kərbəlaya getməsəm, sünnə gedir aradan, Peyğəmbərin sünnəsi. Yəni 124 min Peyğəmbərin xəttini itirirlər. Vəziyyət budur. İmam Hüseyin Aleyhisselam canını verib. Bu bir söz. Peyğəmbər, İmam Hüseyin kim oldu? İmam Hüseyin bu oldu. 124 min peyğəmbərin irs qoyduğu ilahi, mənəvi, insani dəyərlərin varisi. Bu bir cümlə, yadda saxla. 2. Kimdir Hüseyin? Peyğəmbərlərin fəzilətlərinin varisi. Bütün peyğəmbərlərin fəzilətlərini gəl Hüseyində tapqıdan. Bax, Peyğəmbərimiz kimdir? Allah deyir, daiyən ilallah bi iznih və siracən munira. Allaha dəvət edən idi. Daiyən ilallah, Quranda ayəsi var. Həmən söz kim haqqındadır? İmam Hüseyin haqqında. İsa Peyğəmbər deyir, mən ənsari ilallah. Kim mənə bu yolda kömək eləyər? Həmən sözü, bax, bu həmən sözü İmam Hüseyin deyir. Bu sözü İsa Peyğəmbər deyir, mən ənsari. Kim kömək eləyər? İlallah. Həmən sözü İmam Hüseyin deyir, həl min nasirin yansuri. Mənə kömək eləyən var. Peyğəmbərlərin fəzilətlərinin varisi. Ya Quran peyğəmbərlərdən danışır, baxın ayəyə. Peyğəmbərlər tərif edib, fəmə vəhənu, və mə dəufu, və mə istəqanu, vəllahu yuhibbus sabir. 4 dənə xüsusiyyət deyir. 1. Onlar süslük eləmədilər, heç vaxt. Peyğəmbərlər süslük eləməyiblər. 2. Və mə zəufu, bacarıqsız deyildilər. Bacarırdılar. İşi verirdin, yaradırdılar. Allah hoşu gəldi. Adam var, elə bir dənə adam peşman o iş tapşırsın. Dağıdacaq. Gecə okeana əli boş qayıtacaq, suz qayıtacaq. Adam var, səhərdən su gətirir, bu okeandan suz qayıdır. Yaxşı. Və mə istəkanu, heç vaxt xəyanət eləmədilər. Vallahu yuhibbus sabirin, onlar səbirlidirlər. İmam Hüseyin ağa bunun bariz nümunəsidir. İmam Hüseyin ağanın yanında olanlar bunun bariz nümunəsidir. Tasuva günü idi, Müslümin balalarını çağırdı, Müslümin qardaşlarını çağırdı, İbn Əqilin ailəsini daha doğrusu çağırdı, Müslüm şəhid olandan sonra. Dedi, hamınız daha gedə bilərsiniz. Gedin. Müslüm hər şey elədi. Söz qutarında, çıxın gedin. Görün, bunlarda bir süslük var. Dayandılar, baxdılar İmam Hüseyinə, 8 nəfər, 9 nəfər yazıblar, baxın. Dayandılar İmam Hüseyinə baxdılar, dedilər, nəhya. Biz nəhya bi həyatik və nəmutu bi mautik. Sənlə yaşayarıq, sənlə ölərik.
Ənə truk seyyidənə, ay seyyidimiz, ay mövlamız, ay ağamız, səni qoyaq çaq gidək. Biz səninlə yaşamaq istəyirik və səninlə də ölmək istəyirik. Bəhanə yoxdur. Adam var, bəhanə axtarar qaçsın. İmam sanki onlar bir bəhanə deyir, gedmək siz gedin. Onlar deyir, yox, biz niyə geyirik? Ənə truku seyyidənə, biz səni tərk edəyək. Yox, mümkün deyil. Ya Zəkəriyya Peyğəmbər. Allah onu tərifləyir. Kanu yusari'unə fil xeyrat. Xeyir əməllərdə öndə idi, tələsirdi. İmam Hüseyin və İmam Hüseyin sahabələri bu cür neydi? Yəstəqbilunə rimah bis sudurihim. İmam ki keçdi namaz qıldı ya. O namaz nə namazdır bilmirəm həqiqətən. Eşq namazı deyirlər. İmam Hüseyin ki o namaz qılırdı. Sahabələr dayanmışdı. Oxlar ki gəlirdi. Yəstəqbilunə oxa tərəf qaçırdılar ki ox bunlara batsın. Orada biri var idi, Səid İbni Abdullah. İmam Hüseyin düz yanında o dayanmışdı, bilirsiniz? İmam Hüseyin yanında düz o dayanmışdı. Neçədən ox batdı ona, mən məqtəldən deyim sizə, 18 dənə ox batmışdı ona. Elə dayanmışdı amma. Elə dayanmışdı, yalvarırdı ki, bir dənə sanki Allah'a ki, İlah mənə güc ver, qudrət ver, dizlərim düşməsin yerə. Elə ki, İmam Hüseyin ağa dedi, Əssalamu aleykum, rəhmətullah və bərəkatuhu, bu Səid yıxıldı yerə, başı düşdü İmam Hüseynin dizlərinin üstünə. Bura deyərlər, aqibət bir xeyr. Adam başını qoyur İmam Hüseynin dizlərinin üstünə, aqibət bir xeyr budur. Bir dəfə gözlərini açdı, İmam Hüseyin baxdı, gördü ki, baxır. Dedi, ağacan, dedi, bəli, əvvəfeytu, vəfalıyam. İmam dedi, vəfeytə, vəfalısan, canın tapşır. Yəd'unənə rəğəbən və rəhəbən. Diz Zəkəriyya, hey dua eləyirdi, xofla, şövqlə, eşqlə, göz yaşı ilə. Və kənu lənə xaşin, xuzu ilə, xuşu ilə halındaydı. İmam Hüseyin də o haldadır, sahabələr də o haldadır. Tasuaya baxın, bir gün ki icazə alınmışdı ya, o gecə gedin bir dənə görün nə ibadətlər eləyiblər, nə zikirlər eləyiblər, nə dualar eləyiblər, ilahi və Rəbbim. Yaxşı? Bir nəfər deyir ki, İmam Hüseyin ki karvanı gedirdi, xeymələrini gördüm, deyir, o da Məkkəyə geldi. Deyir, soruşdum, bu kimin karvanıdır, o şəxs deyir, adı da Səddir. Dedilər ki, İmam Hüseyin karvanı. Dedi, İmam Hüseyin buradadır? Dedi, hə. Dedi, görə bilərəm onu? Dedi, hə. Sevinirdi adam, deyir, İmam buradadır, hə. Gəl bir də görə bilərəm, deyir, hər kəs gör. Deyir, gəldi, deyir, xeyməyə daxil oldu, xeymədə başqa sahabələr də vardı. Mən elə biləm Həbibdir. Deyir, girdim içəri xeyməyə, o şəxsin özü deyir, gördüm, rəaytu şeyxən yəqra'ul Qur'an, Qur'an oxuyur. Dumu'uhu təsilu ilə xəddeyhi, gözünün yaşı bütün yanaqlarına süzülür. Qur'anı oxuya. Həbibdən danışılar, günə bir gün Qur'an oxuyardı da. Günə bir gün Qur'an oxuyardı. Həzrəti İmam Hüseyin Peyğəmbərlərin fəzilətlərinin varisidir. Üçüncü söz, Həzrəti Hüseyin Peyğəmbərlərin müsibətlərinin də varisidir. Müsibətlərin də varisidir. Peyğəmbərlərin başına gələn bəlaları gəlin Kərbəlada tapın. Görün, neyiniblər, tapın. Peyğəmbərlərin başına gələn bəlaları gəlsin, görsün Kərbəlada var. Bütün müsibətlər sanki tuşlanıb